Ermənistan xalqın ölkə rəhbərliyinə Paşinyanı seçməsinin əsas səbəbi onun rəqibi Köçəryandan fərqli olaraq revanşizm ideyalarından uzaq olmasıdır. Bu fikirləri Reala müsahibəsində Rusiyalı hərbi ekspert Aleksandr Pirinciyə bildirdi. Hərbi ekspertin sözlərinə görə, ölkədə hər sahədə mövcud olan problemlərdən təngə gələn ermənilər artıq sabitlik və rifah istəyir. Ermənistan народ выбрал Пашиняна как раз по поводу того, что он Ermənistan xalqının Paşinyanı seçməkdə əsas məqsədi onun revanşizm ideyalarından imtina etməsidir. Çünki bu ideyalar Ermənistan xalqına bədbəxtlik və dərd gətirir. Erməni xalqı sülh, stabillik, sosial və iqtisadi problemlərin həllini istəyir. Ona görə ümid Paşinyanadır. Erməni xalqı bu problemləri Köçəryanın həll edəcəyini gözləmir. Ermənistan народ не связывает решение этих проблем. Politoloq həmçinin vurğuladı ki, erməni xalqı Paşinyanın 10 noyabr 2020-ci ildə imzalanmış razılaşma çərçivəsində onların problemlərini həll edəcəyinə ümid bəsləyir. Я думаю, что надежда на Пашиняна только в том, что он понимает, как из этих проблем выходить. Hesab edirəm ki, Paşinyana olan ümid onunla bağlıdır ki, o digərlərinin yaratdığı, amma həlli üçün toxunmadığı problemlərdən necə çıxmağı başa düşür. Məsələn, elə Köçəryanın misalında o bu problemləri həll etmədi. Hazırda Paşinyan bu problemlərlə mübarizə aparır. Erməni xalqı da ona şans verdi ki, gələcəkdə də bu problemləri həll eləsin. Amma məhz üç tərəfli Azərbaycan, Rusiya və Ermənistanın imzaladığı razılaşmalar çərçivəsində. Sumeyt razgristi, вот. Но именно в рамках сотрудничества или, скажем так, в рамках прежде всего вот этих трёхсторонних соглашений, да, между Россией Azərbaycanım, Ermeniyə. Qeyd edək ki, 2021-ci il iyun ayının 20-sində Ermənistanda növbədən kənar parlament seçkiləri keçirilib. Paşinyanın rəhbəri olduğu Vətəndaş Müqaviləsi Partiyası seçicilərin 53,92%-nin səsini toplayaraq qalib olub. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.